Yoxluqdan var edib bu kainatı, ərşin üzərinə ucalıb Allah, göyün də, yerin də hər məxluqatı səndən qüvvətlənib, güc alıb Allah. Ağacdan tökülən bir quru yarpaq, sənin o elmindən qalmıyor gizli. Verdiyin əmr ilə olubdu torpaq, bağçalı, meşəli, çaylı, dənizli. Qaranlıq gecədə gəzən qarışqa, qara daş üstündə sənə əyandı. Sənin hökmündən bircə qarış da bu aləm nə oyan, nə də buyandı. Yuvadan ac uçub çıxan hər quşa dən verib qaytaran sənsən tox ikən. Sənin istəyinlə gəlibdir cuşa, bütün bu kainat heçdən yox ikən. Hər şeyi bürüyən öz elmin ilə, ağızı, burunu, gözü var etdin. Qüsursuz hökmünlə, ol əmrin ilə, dil dodaq yaradıb, sözü var etdin. Göydə qanad çalıb, səmada süzən, uçmaqla həzz alan quşlar yarattın. Balıq tək durmadan fəzada üzən, ulduzlar, günəşlər, daşlar yarattın. İnsanı yüksəltdin, sən pillə-pillə. Ona ağıl verdin, ona nur verdin. Müxtəlif rəng ilə, müxtəlif dillə bir kəsdən xəlq edib, sən qürur verdin. Sən suyu yarattın duru, pak, təmiz. Günəş istisində susuz yanmayaq. Bu qədər nemətlər qarşısında biz bəs necə baş əyib səni anmayaq? Ölüm tək yuxuya daldıqdan sonra bizi çıxarırsan nurlu sabaha. Ruhumuz yanında qaldıqdan sonra sənə dönəcəyik yenə bir daha. Pambıq tək görsənən ağır buludu bir yerə qovursan küləklər ilə. Sənin dərgahında insan uludur, yalnız təqva dolu ürəklər ilə. Sənsən göy otları, yaşıl ağacı, qışda qurudaraq yazda can verən. Sənə ibadətdir insan amacı, budur o dünyada həyəcan verən. Günəşi xəlq edib, nur verdin aydan, gül çiçək bitirdin yağan yağışla. Nə vaxt ki köçərik fani dünyadan, bizi əfv eyləsən, bizi bağışla, bizi əfv eyləsən, bizi bağışla.